Təsəvvür edin ki, bir it bir insanın gözlərini əvəz edir. Nə qədər təəccüblü görünsə də, artıq bir çox ölkələrdə itlərdən gözdən əlilliyi olan şəxslərə bələdçi kimi istifadə edilir. Artıq qonşu Türkiyədə bu itlərdən istifadə edir. Hətta Rəhbər İtlər Dərnəyi adlı qurum da təsis edilib. Bir bələdçi it namizədinin təhsili 2 aylıq yaşdan başlayır. Bu müddətdə bala müəllimin dəstəyi ilə təməl itaət öyrənir, oturmaq, yatmaq, gözləmək və s. Eyni zamanda sosiallaşma və cəmiyyətin fərdi olması da bu dövrdə baş verir. Təlimin ikinci mərhələsi bala 1 yaşına çatanda başlayır. Onlar ailədən götürülür və 3 həftəlik qiymətləndirmə prosesinə başlayırlar. Bu müddətdə təlim fəaliyyətləri ilə köpəyin xarakteri araşdırılır, təlimdə səkilərdə dayanmaq, hərəkətli trafik görməyi öyrənmək və maneələri nəzərə alaraq yolda getmək kimi vacib və fərqli anlayışlar var. Son mərhələdə görmə qabiliyyəti zəif olan namizədlərdən seçilən şəxs, köpək və məşqçi ilə 2-4 həftə arasında dəyişə biləcək təlim prosesinə başlayır. Azərbaycanda da yeni gələn avtobuslarda xüsusi işarələnmiş, itlər üçün ayrılmış yerlər var. Düzdür, bəzən insanlar bunu gülüşlə qarşılayır. Lakin düşünmürük ki, istənilən insan bir anda əlil ola bilər və bizim bu hərəkətimiz fiziki imkanları məhdud olan insanların qəlbinə toxuna bilər. İlham Dostxan, Yenilik, Gündəlik, bilgi paylaşımı üçün.